Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sentyabrın 11'i saat 01 radelerinde Rusya Sülhməramlı kontingentinin müvəqqəti yerleştiği Azərbaycan ərazisindeki qeyri-qanunu erməni silahlı dəstələri Ağdam rayonu istiqamətində yerleşen Azərbaycan ordusunun mövqeyləri karşısında yeni səngərlər qazmağa cəhd göstəriblər. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Qeyd edilib ki, ordumuzun bölmələri tərəfindən görülən tədbirlər nəticəsində aparılan işlər dayandırılıb.